Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda şagird vəfat edib. Gündəm az xəbər verir ki, bu barədə Xocalı şəhər 2 nömrəli tam orta məktəb məlumat yayıb. Bildirilib ki, məktəbin 9-cu sinif şagirdi Günəş Elşən qızı Rüstəmzadə həyatını itirib. Yeniyetmənin ağır xəstəlik səbəbindən dünyasını dəyişdiyi qeyd olunub.